Azərbaycanın şəxsiyyətinə salam. Ölkə başçısının keçirdiyi müşavirədə çox maraqlı məqamlara toxunuldu və bəlli oldu ki, Qarabağın və işğaldan azad olunmuş ərazilərə Azərbaycanlıların köçürülməsi ilə bağlı bir sıra məqamlar öz həllini tapmaq üzrə gedir. Söhbət eyni zamanda keçmiş köçkünlərin həmin istiqamətdə köçürülməsi ilə bağlı da təbii ki, bu istiqamətdə söhbətlər gedir və ilkin olaraq əgər yadınızdadırsa həmin o müşavirədə sorğuların keçirilməsi ilə də bağlı fikir yürüdülmüşdür. Təbii ki, sorğular mütləqdir və məhz bu istiqamətdə də bu məsələnin nə cür inkişaf edəcəyi ilə bağlı məqamlara toxunmaq niyyətimiz var. Sosial Tədqiqatlar Mərkəzi bu istiqamətdə gəlsən işlərə başlayıb. Elə ona görə də real intervüdə qonaqlarım var. İctimai Rəyin Öyrənilməsi Departamentinin müdiri Ayşən Balayeva və İctimai Rəyin Öyrənilməsi Departamentinin baş məsləhətçisi İnqilab Şahbazov bugün bizim qonaqlarımızdır. Hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Bəlli məsələdir ki, məhz burada həqiqətən də ələxsus bu məsələdə sorğu çox böyük rol oynayır. Amma sorğu deyəndə etiraf eləyək. Müəyyən məqamlar var ki, orada subyektiv və obyektiv yanaşmalar da olur. Hər bir halda sorğu hansı şərtlər əsasında keçirilir? Təşəkkür edirəm, İlqar müəllim. Əslində, mən öncə bildirmək istəyirəm ki, ümumiyyətlə, idarə etmədə tədqiqatlardan istifadə, sorğulardan istifadə bizim ölkəmizdə yeni bir yanaşma idi ki, artıq Sosial Tədqiqatlar Mərkəzi Cənab Prezidentin sərəncamı ilə yaradıldı və mərkəzimiz bu istiqamətdə müxtəlif sorğular. Biz artıq fəaliyyətdə olduğumuz müddətdə 40 mindən çox respondentlə fərqli mövzularda sorğular keçirtmişik və sorğuların da cəmiyyətdə olan fikirləri doğru bildirmək üçün sorğuların bir neçə şərtləri var ki, o şərtlərə cavab verdikdə biz istədiyimiz nəticəni əhalidən ala bilirik. Bunlardan birincisi təbii ki, seçmənin doğru edilməsidir. Biz kimlə sorğu keçirdirik, sorğumuza kimlər cəlb olunur. Daha sonra sualların verilməsidir. Biz sualları hansı formada insanlara veririk? Və digər məsələ, sualları təqdim edən şəxsin özünün məlumatlılıq məsələsidir ki, işçilər nə dərəcədə həmin bacarıqlara malikdirlər. Növbəti mərhələlərdə isə alınan nəticələrin təhlili və interpretasiyasıdır ki, bu amillərin əsas vacib şərtlər bunlardır. Artıq biz bunlara riayət etdikdə cəmiyyətin doğru fikirlərini ala bilirik. Lap yaxşı. Və deyirsiniz ki, bu əhali seçilir, suallar düzgün qoyulur. Dərhal, mən sorğuda düzür edirəm. Yəni, bəlkə də burada aparent kimi çıxış edəcəm, amma hər halda 91-ci ildə seslərinin qorunması ilə bağlı bir sorğu keçirilirdi. Sualın eyni bu qədər idi. Bir sual, bir cümlə bu boyda idi və bəlli məsələdir ki, orada heç kim onun sona qədər oxuyub, hə ya yox cavabı vermək istəməzdi belə. Və o dövrdən sonra mənim özümdə də sorğularla bağlı müəyyən məqamlar var, amma hər halda əhali necə seçilir? Elə məqam var ki, orada bəlkə də bu sual əhali müəyyən yaş təbəqəsində və ya sosial təbəqəsində elə də maraqlı gəlməsin, ona toxunmasın. Bəli, əslində hər iki məqam da çox önəmlidir. Mən hər ikisi haqqında danışmağa çalışacağım. Əvvəla bildirim ki, seçmə iki üstünlə aparıla bilər. Yəni, təsadüfi seçmə və qeyri-təsadüfi. Biz Sosial Tədqiqatlar Mərkəzi olaraq əhalinin bütün təbəqələrinin və demografik qrupların fikrini öyrənmək üçün və ölkənin bütün ərazisini əhatə etmək üçün təsadüfi seçmədən istifadə edirik. Yəni, bu nə deməkdir? Ölkəmizdə olan bütün iqtisadi rayonların, rayon və kəndlərindən biz siyahı çıxarırıq. Həmin siyahı əslində Mərkəzi Seçki Komissiyası tərəfindən var, bizə təqdim olunubdur. Həmin bütün ərazilər əlimizdə olduğuna görə artıq biz təsadüfi formada seçə bilirik ki, biz məsələn, Şəki-Zaqatala iqtisadi rayonundan olan rayonlar var. Həmin rayonlara hansı kəndi seçəcəyimiz bu tam təsadüfüdür. Biz həmin kəndin müəyyən xüsusiyyətindən görə oranı seçmirik. Tam təsadüfü. Siyahıda tutaq ki, 30 kənd var. Hər üçüncü və yaxud hər ikinci kəndi seçirik. Təsadüfünün bir prinsipi budur. Bundan başqa, bizim insanların sayını haradan müəyyənləşdiririk? Biz necə bilə bilərik ki, 10 milyon əhalinin fikrini neçə nəfər düzgün ifadə edə bilər? Bu, bizə verilən ən çox sualdır, ən çox verilən sualdır. Metodoloji prinsiplərə əsasən, bunu elm deyir, bu bizim özümüzün bir hesablaması deyil. 10 milyon əhalisi olan bir ölkənin əhalisinin fikrini öyrənmək üçün 384 nəfər minimum kifayətdir. Amma bu minimumdur. 10 milyondan 384 nəfər. Bu nə deməkdir? Əslində, başqa bir nümunə də verəm. Məsələn, Amerika Birləşmiş Ştatlarının əhalisi 300 milyondan çoxdur. Orada da 384 nəfər minimumdur. Bu nəyə görə belədir? Çünki bugünə kimi aparılmış araşdırmalar, analizləri göstərir ki, minimum səviyyə
bir neçə milyondan sonra artık değişmir. Səhv etmirəmsə bu 1 milyonla. 1 milyondan sonra artık minimum təminat, minimum şart 384'dür. Bu ödəməti ki, Amerika'da da, Kanada'da da, İngiltere'de, Azerbaycan'da minimum 384 limiti təmin olmalıdır. Standart rəqəmi qəbul edir. Standart. Ama biz ne edirik? Sosial təhqiqatlar mərkəzi daha əmin və daha etibarlı nəticələr əldə etmək üçün 1000 nəfərdən çox insandan sonra aparırıq. Biz heç vaxt 384-nü aparmamışıq. Çünki o minimumdur. Və bayaq Ayşən xanım dediyi kimi, dövlət idarə etməsində olan şəxslər üçün, rəhbərlik üçün 384 nəfərin aparılan sorğunun nəticəsi bir o qədər də yaxşı deyil. Yani onun qarşısına qoymaq, qərar verici şəxslərin qarşısına elə bir sorğunu qoymaq əslində düzgün deyil. Əgər mühüm bir qərar verilirsə, daha etibarlı nəticə lazımdır. Bəs bu insanları biz necə seçirik? Bayaq dedim ki, mən kəndlər, yaşayış məntəqələrini seçirik, bu arada qısa olaraq danışdım. Biz fərz edək ki, bir seçmişik, tutaq ki, Şəki Zaqatalada olan bir Qəbələ rayonunun kəndini seçmişik və həmin kəndə gedərkən seçdiyimiz küçədə tutaq ki 100 ev var. Biz yenə həmin evlərdən hər üçüncü, hər ikinci evə yaxınlaşırıq. Hər üçüncü, hər ikinci, hər beşinci prinsip nə deməkdir? Bu təsadüfli təmin edir. Yəni biz baxmırıq, evin şəraiti pisdir, evin şəraiti yaxşıdır. Biz əgər o bizim sıradakı ev odursa, biz onun təbii ki qapısını döyürük və həmin insanın rəyini öyrənirik. Yəni burada təsadüfü təmin etmək üçün bir neçə mərhələdə diqqəti işləməlisiniz. O ki, qaldı telefonla sorğular. Biz pandemiyaya görə telefonla sorğu keçirdik. Və mən deyərdim ki, artıq bütün dünyada əksər araşma mərkəzləri belə işləyir. Telefonla sorğu aparırlar. O necə olur? Yenə bizim əlimizdə olan nömrələrin siyahısı var, ev nömrələrinin də var, mobil telefonların da var. Və onların hər üçüncünə, hər ikincisinə eyni prinsipi burada tətbiq edirik. Biz baxmırıq nömrənin quruluşuna və s. Nömrə filan şəbəkə aiddir, filan şəbəkə aiddir. Ona baxmırıq. Hər eninizi, yəni hər neçənizi bir rəqəm lazımdırsa onu seçirik biz. Yəni, ümid varam bu dediklərin qısa olaraq bu məsələni izah etdi. Bir də son bu yaxınları olan bir şəxsin söhbətimi qısa olaraq bildirim ki, söhbətim əsasında belə bir maraqlı fikir mənə dedilər ki, bəs siz nəyə görə sorğuları parkda və yaxud metroda aparmırsınız? Axı orada insan çoxdur. İndi bayaq elə biz həmkarımla danışırıq ki, axı bütün ərazilərdə park yoxdur birincisi. Park olmayan ərazini necə sorğu apara bilərəm? Hər halda izləyicilər deyər də, nə qədər Azərbaycanın kəndində park var və yaxud elə rayon var ki, orada park çox kiçikdir, əhali və yaxud ora getmir. Yəni park düzgün yer, seçmə yeri deyil. Metro da həmçinin. Metro bütün yerlərdə yoxdur ki. Yəni, üstlənən halda ən azından bu sadə bir prinsip var. Biz elə bir prinsip tətbiq edirik ki, o bütün rayonlarda, kəndlərdə keçərli olsun. Mən bir qeyd edeyim İnqilab bəyin fikirlərinə ki, biz burada həm ölkənin inzibati olaraq hər bir yaşayış məntəqələrini əhatə etməklə yanaşı, respondentlərin sosial-demografik göstəricilərinə görə də əhatəliyi təmin edirik. Yəni, ola bilər ki, bəzi tədqiqatlarda Dövlət Statistika Komitəsinin belə deyək də, verdiyi nəticələrə əsasən ölkə üzrə olan bütün yaş kateqoriyaları, hansı yaşdan, hansı cinsdən neçə nəfər insandırsa ona proporsional olaraq seçirik. Və yaxud da digər məsələdə isə İnqilab bəy dediyi kimi, biz təsadüfülü eləyəndə artıq həmin təsadüfülüyün özü bizə lazım olan bazanı yaradır. Həm respondentlərin cins baxımından, həm yaş, həm təhsil və məşğulluq baxımından həmin proporsionallıq təsadüflük əsasında qorunur. Yaxşı. Sualların qoyuluşu, mən əbəs yerə o 91-ci ilə yadıma almadım avtomatik ki, orada həqiqətən o sual elə qoyulmuşdu ki, onu ümumiyyətlə oxumaq istəmirdim. Sualların qoyuluşu da çox vacib məna kəsbiri. Niyə görə? Yenə də öz fikrimdir bu. Konkret olaraq elə şəxs ola bilər ki, hətta həmin o sualı oxuyub belə başa düşməsin. Əlbəttə, o çox vacib məsələdir. Bilirsiniz, İlqar müəllim, onun üstündə bizim əməkdaşlarımız bir neçə dəfə işləyirik. Çünki biz sorğudan, əsas sorğudan əvvəl pilot sorğular edirik. Pilot sorğularımızın da məqsədi bizim suallarımız əhali tərəfindən necə anlaşılır, daha sonra biz həmin sualları adaptasiya edirik ki, daha anlaşıqlı dilə gətiririk. Çünki bizim respondentlərimiz həm təhsilli, həm təhsilsiz, həm ümumi orta təhsil olan insanlardır və kənddə yaşayan, qəsəbə, şəhərdə yaşayan müxtəlif dünya görüşlü insanlardır və bizim belə deyək, bu elmdə olan yanaşmalardır ki, sorğularında da suallar, açıq suallar ola bilər, qapalı suallar ola bilər, birbaşa suallar, dolayı suallar, bəzi suallar ola bilər ki, biz sizə bir başa verdikdə sizin cavabınız fərqli ola bilər. Əgər biz respondentin səmimiliyini ölçmək istəyirik. Həqiqətən sorğunun da məqsədi odur ki, biz real vəziyyəti öyrənək. Çünki bu qədər enerji və xərclər xərclənirsə, məqsəd real vəziyyəti olduğu kimi almaqdır. Bəzi hallarda insanlar müəyyən səbəblərdən
doğru cevabı birbaşa verə bilməz. Onlara biz sualı həm birbaşa verə bilirik, bir neçə sualdan sonra yoxlama suallar veririk ki, insanın öncəki dediyi fikir nə dərəcədə doğrudur. Yəni burada sualların qoyuluşu çox önəmlidir ki, hansısa bir məsələdən biz deyə bilər ki, məsələn, hansısa bir məsələdən razısınızmı? Bu deyəcək, bəli, çox razıyam. Amma 3 dənə sualdan sonra biz verəndə ki, siz filan məsələdə nə qədər çətinliklə rastlaşırsınız? Artıq o deyəndə ki, çox çətinliklə rastlaşıram. Bu onu göstərir ki, bu adamlar bundan razı deyil. Və sualların da tərtib olunmasında biz daha çox çalışırıq ki, qısa, insanların başa düşəcəyi suallar olsun. Digər məsələ isə biz həmin sualları verən bizim intervyerlərimiz var ki, respondentlərlə birbaşa onları işləyirlər. Biz onlarla çox təlimlər keçirik. Birinci bizə məsələ odur ki, insanlar sualı verən insan özü sualı başa düşsün. Bu sualın nəticələrin etibarlılığı deyilir. Ola bilər ki, mən sizə hansısa bir sualı verərəm, siz doğru cavab verərsiniz, dürüst olarsınız. Amma sualın mahiyyətini başa düşməyəndə bu nəticənin etibarlılığına təsir edir. Ona görə biz etibarlılığın da yüksək dərəcədə olması üçün, çünki bizim sorğularımızda adətən 95% civarında etibarlılıq əmsalı olur. Biz bunun üçün həm suallarımızı doğru şəkildə qoymağa çalışırıq, bəzi hallarda açıq suallar qoyuruq. Məsələn, biz cənab prezidentin fəaliyyətini qiymətləndirməklə bağlı sualda cənab prezidentin müharibə dövründə çıxışlarını, həm xalqa müraciətlərini və xarici medialara müsahibələrini hansı məlumat mənbələrindən alırsınız? İnsanlar burada sual açıq idi. Biz heç bir bəzi suallarda variant qoyanda insanları yönləndirə bilər. Açıq şəkildə insanlar dedi ki, daha çox televiziyadan, daha sonra sosial şəbəkələr və s. Və biz ondan sonra insanlara sual verdik ki, hansı televiziyalardan alırsınız? Və burada da biz kanalların adını sadalamadıq. Çünki ola bilər ki, mən bir kanalı birinci sadalayaram, ikinci sadalayaram, respondentdə təsir göstərə bilər. Ona görə biz burada da açıq qoyduq ki, insanlar öz fikrini desin. Yəni, müxtəlif suallarda müxtəlif yanaşmalar tətbiq olunur. Yəni, hər suala biz özünə məxsus yanaşma qoyuruq ki, biz bu sualı açıq sual qoyaq, qapalı qoyaq. Birbaşa, dolayı və yaxud ola bilər ki, filtr suallar qoyuruq. Məsələn, sizin hansısa bir məsələ ilə bağlı məlumatınız yoxdursa, siz ona fikir bildirə bilməzsiniz, düzdürmü? Mən sizdən soruşsam ki, filan məsələyə münasibətiniz necədir? Xəbəriniz yoxdur, siz verdiyiniz cavab yenə real olmayacaq. Ona görə biz birinci soruşuruq ki, siz bununla bağlı məlumatlısınızmı? Əgər məlumatlısınızsa, artıq biz növbəti sualı veririk. Bu artıq tədqiqatçıların, yox, təhqiqatçıların işinə daha çox bənzədi düzünə qalsa. Amma burada sizin başqa bir real apanentiniz var. Söhbət sosial şəbəkələrdən gedir ki, həmin o sosial şəbəkələr düzünə qalsa, orada insanların fikrini yönləndirə bilir. İstədiyi istiqamətə məcraya aparmağa çalışır. Və istər qara gürüx olsun, istər 5-ci fərq eləməz, 5-ci kalan olsun, fərq eləməz. Amma hər halda bu daxil sizin apara biləcəyiniz sorğuların nəticələrinə təsir göstərə bilir. Bəli, həqiqətən bu dövr üçün mən deyərdim ki, sosial şəbəkələr sosial sorğuların əsas rəqibidir, siz dediniz kimi. Necə rəqibidir? Çünki bəzən düzgün analiz edə bilməyən insanlar və yaxud ümumiyyətlə analiz etməyə cəhd etməyən insanlar belə düşünür ki, sosial şəbəkələr avtomatik olaraq əhalinin, xalqın güzgüsüdür. Yəni, sosial şəbəkədə bugün tutalım, filan məsələyə bağlı narazılıq yüksəkdirsə, bu deməkdir ki, bütün ölkədə yüksəkdir. Amma əslində, yəni, insanlar 2-3 məsələni yaddan çıxarır. Birinci məsələ nədir? Birincisi, əhalinin hər biri, hər bir şəxs sosial şəbəkəni istifadə etmir axı. Həmin insanların rəyi təbii ki, sosial şəbəkədə əksini tapmır. Bu deməkdir ki, mən çox, belə deyək, yuvarlaq rəqəmlərlə danışacağım. Bugün Azərbaycanda 1 milyonun çox 65 yaş üzərində insanlar var. Əslində, daha çoxdur, mən yuvarlaq sadələşdirmək üçün deyirəm. Və həmin insanların... Təbii ki, hər halda 65 yaşını yuxarı olan insanların sosial şəbəkə hesabı olma ehtimalı aşağıdır. Ondan çoxunun internetdə çıxışı, yəni məhduddur və yaxud çox istifadə etmirlər. Bu avtomatik o deməkdir ki, həmin insanlar sosial şəbəkədə əhatə olunmur. İkinci məsələ nədir? Sosial şəbəkədə hər kəs fikir bildirmir axı. Bəzi insanlar fikir bildirməkdən çəkinir, bəziləri buna cəhd göstərmək istəmir. Bu o deməkdir ki, artıq iki qrup insan filtrasiyadan keçdi və onlar artıq əyləndirlər, belə deyək. Üçüncü məqam nədir? Sosial şəbəkədə bəzi insanlar həqiqətən kütləyə qoşularaq öz fikri olmasa belə onun fikrini paylaşır və çünki görür, hamı paylaşırsa, bugün həmin fikir dəbdədirsə, mən də onu izləyim, mən də onu paylaşım, halbuki onun fərqinə varmır. Çünki sosial şəbəkə o kütlə psixologiyasının çox aidin müşahidə olunduğu bir yerdir. Və sosial şəbəkə bunlara görə xalqın fikrini düzgün ifadə etmir. Bəli, sosial şəbəkəni biz heç vaxt qıra qoya bilmərik.
Əlbəttə ki, bir ölkədə ciddi bir narazılıq varsa, sosial şəbəkədə öz əksini tapacaq. Bu normaldır. Amma belə deyək də, mən sosial şəbəkədə tutaq ki, 2000 dostum var Facebookda məsələn və yaxud Instagramda 5000 izləyicim var. Baxıram ki, bu izləyicilərin əksəriyyəti 90% narazıdır filan məsələdə. O dəqiqə düşünürəm ki, demək ölkədə əhalinin 90% narazıdır filan məsələ barədə. Əlbəttə ki, bu düzgün deyil. Ölkədə başqa insanlar da var. Siz hamı sosial şəbəkəyə girmir axı. Ona görə fikirləri şərh edərkən burada çox ehtiyatlı olmaq lazımdır. Dünən keçirilən müşavirədə məhz sorğu ilə bağlı konkret istiqamət var idi. Və həqiqətən də azad olunmuş ərazilərə insanların getməsi, qayıdış planı ilə bağlı məqamlar bəlkə də birinci addım hələ sizdən başlayır, sorğulardır. Etiraf eləmək lazımdır ki, bəli, o həmin o ərazidə yaşamış şəxslərin ora getməsi çox vacibdir. Digər tərəfdən, hətta orada yaşamamış, amma orada yaşamaq istəyən insanlar da var ki, onlar da köçmək istəyirlər, Qarabağda yaşamaq istəyirlər. Bax, burada bu istiqamətdə sorğular necə aparılacaq? Vaxtı ilə mən bütün suallarımın hamısını birdən verim. 92-93-cü illərdə işğal edilmiş ərazilərdən gəlmiş şəxslərin bir qismi var, bir qismi yoxdur. Bir qisminin çox böyük ailəsi artıq var. Bir qismi ümumiyyətlə o torpaqları vaxtı ikən görməyib, balaca olub və yaxud sonradan doğulub. Və çox, çox belə maraqlı bir fərqli yaranım və orada məsələ həqiqətən də onların özü ilə danışıb onlardan obyektiv cavabı almaq bu dəqiqə bizim üçün çox vacibdir. Çox vacib və çox məsuliyyətli bir işdir. Bir qurum olaraq, tədqiqat mərkəzi olaraq biz bunun ciddiyyətini və məsuliyyətini hiss edirik. Amma öncə bildirim ki, biz müharibə dövründə, artıq oktyabr ayında mərkəz olaraq öz təşəbbüsümüzlə belə bir tədqiqat keçirdik. Qarabağa böyük qayıdış tədqiqatımız və sorğumuz məcburi, keçmiş məcburi köçkünlər, həmin dövrdə məcburi köçkün şəxsləri idi. Həmin şəxslərinə biz sorğu elədik. Təbii ki, burada sorğunun əhatə dairəsi balaca idi, kiçik bir sorğu eləmişdik və həmin sorğuda belə bizə maraqlı idi ki, həmin bu insanlar getmək istəyirlər öz torpaqlarına. Getmək istəyənlər necə getmək istəyirlər? Yəni, tək həyat yoldaşınla, övladlarınla, nəvələrinlə və yaxud da gənclər getmək istəyirmi? Hər kəsi düşündürən məqamlar budur. Təbii, bizim sorğunun çərçivəsində mən bildirə bilərəm ki, bizim tədqiqatımızda respondentlərin mütləq əksəriyyəti qayıtmaq istəyirdi öz torpaqlarına. Hətta bildirim ki, biz orada bir təhlil eləmişdik, ayırmışdıq ki, həmin dövrdə torpaqları işğaldan azad olunan şəxslər və hələ ki, torpaqları işğalda olan şəxslər. Həm torpaqları işğaldan azad olunmuş şəxslər, həm də hələ ki, o işğalda olan şəxslər belə getməyə hazır idilər. Və bizim respondentlərin, yenə vurğulayıram, 83%-dən çoxu öz ailə üzvlərindən getmək istəyirlər. Artıq bu hesablama bizə verir ki, nə qədər insan qayıda bilər. 4 ya 5 nəfər. Bəli, biz orada bildirim, yəni qeyd eləmişdi ki, nə qədər tələbədir, məktəblidir, bütün bunlar qeyd olunmuşdu. Həmçinin bizim respondentlərin içərisində gənclərin 96% mütləq əksəriyyəti həmin ərazilərə getmək istəyirdilər. Və ümumilikdə götürsək, biz də orada sualları fərqli formalarda vermişdik. Əslində bir də insanların getmək istəyib istəmədiyinin bir nüansı da biz soruşduq ki, siz evinizin açarlarını və sənədlərini saxlamışsınız mı? Yarısından çox respondentlərimizin, hələ bizim əhatədə olan respondentlər, sənədlərini və açarlarını saxlamışlar. Bunun özü belə bir siqnaldır ki, həmin insanların qayıtmaq ümidləri var idi və hal-hazırda da onların qayıtmaq planları var. Təbii ki, növbəti mərhələdə daha geniş tədqiqatlar, daha çox sualları əhatə eləyərək, müxtəlif istiqamətləri əhatə edən suallarla biz daha çox respondenti əhatə etməklə və bütün rayonların əhalisini əhatə etməklə sorğular etməyi planlaşdırırıq. Mən bilirəm ki, sorğularda heç vaxtı 100% nəticə əldə eləmək olmur, amma bu bəlkə də həmin o sorğudur ki, mən orada istəyərdim 99,8% faiz nəticəni əldə edəcəksiniz. 2% özümə saxlayıram, çünki özüm də orada yaşamaq istəyirəm. Mən minnətdaram sizə, çox sağ olun. Böyük bir işin altına girəcəksiniz, düzdür. Çox məsuliyyətli bir işdir, amma hər halda uğurlar. Çox sağ olun. Salamat olasın. Həqiqətən də, məhz bu sorğunun nəticələri bizə çox məqamları göstərəcək, amma mən tam əminəm ki, insanlar Qarabağa yenidən qayıtmaq istəyir və söhbət təkcə Qarabağda vaxtilə yaşamışlardan getmir. Söhbət eyni zamanda Qarabağda yaşamaq istəyənlərdən də gedir. Çünki bu ərazini artıq biz, mülki vətəndaşlar qorumalıyıq və biz nə qədər ora çox köçsək, nə qədər orada çox yaşasaq, torpağını əksək, becərsək, onda həqiqətən də düşmənlərimiz görəcək ki, yox, bu ərazidə onların heç bir işi yoxdur. Salamat qalın, əsas odur.